əsasən mən data gəlirsindən səbəbçi olan məsəl bu, bizim məktəbdə trening olan şunda görüb, bilib, data gəlmək. Hazırda video montajının adısında bir yarım aydan mən oxu gətirmam. Hazırda rəssər ayında Premiere Pro yönasına öyrənib, After Effects proqramasına ötdik. After Effects proqramasında 3D effect yönasında bittik incelikle olub ötdü. Əsasən mən datanı görünüşü yaktı. Yerdəki mühür başqa yetişir də yox. Dərsdə 4 set boladı. Data gəlməndən keyin köp nəsən bulub aldım. Köp dostlarına atdırdım. Dərs tam bu andan keyin öyə barıb bölümlərim müstahkəmək üçün bizim öyədə yenə praktik etmələm. Gələcəkdə maqsadım rus kəsbini mükəmməl öyrənib Hollywoodda işləyəcəyəm.